Hörmətli izləyicilər, artıq növbəti stansımız hazırdır. Geçmək üçün AD 220 voltdan işləndirildi. Pasiyemizlə işləndi, profili geçmək üçün də bu şəkildə gedir və qalxır. Projun özü qaldırır. Dirsəklər. İşləmə mexanizmini qoşaq. Yəni profilin bir üzündən növbəti üzünə keçməsi üçün deyək. Yəni düzlüyü almaq üçün bu şəkildə. Düzlüyünü də yoxlayaq. Buraya qədər düz keç. Evet. Stanoktu. Samodelni elde düzeltilmiş stanoktu.